Sizə edirəm bir vəsiyə, kəfənə bunu kər bükəndə, elə ki məzara qoydular, bədənimə torpaq tökəndə, bədənimə torpaq tökəndə. Əvvəl oxuyub susuz ağamın rozəsini, eşidim Selvay səsini, eşidim Selvay səsini. Bir az kəfənə qoyun ağamın türbətini, yadınıza salın qürbətini, yadınıza salın qürbətini, yadınıza salın qürbətini. Şal bağlayıb, kəfənə baxıb dil dağlayıb, kəfəni olan köhnə həsir, yaralı Hüseynə ağlayıb, yaralı Hüseynə ağlayıb. Hər bu gecə mənə ona mehman gələcək, yanıma nəbət şam gələcək, yanıma nəbət şam gələcək. Tək qoymayacaq, bilirəm o gün o kərini, başıma çəkər əllərini, başıma çəkər əllərini. Çatıb ömrüm əzaya, gəlib ürəyim hey nəvaya, kəfənim içində döndərir mənim üzümü Kərbəlaya, mənim üzümü Kərbəlaya. Qəbrim daşına yazıla Hüseyn ağlayanı, ağamın ürək dağlayanı, ağamın ürək dağlayanı. Qəbrim dədəmə, qərib ağama ağlayaram, ağama əza saxlayaram, ağama əza saxlayaram. ای سرور و سالار حرم خانه ابوالفضل، این داد ندون مکتب قرآن ابوالفضل. ای سرور و سالار حرم خانه ابوالفضل، این مکتب قرآن ابوالفضل.
زن مرتبه و عشقی دوالا سن بفز اون یه دی جزن من سبتارا سن بفز دنیا نظر کرده یه زهرا سنبرز شایست سمن حق چه به عنوان برفز söz yok senin eşkin Soğuna haber edadi Her derde güzeldir Bütün alemde devadi Diktin dili bir bahre bilirsen ki şehvadi Muhtaç o ellerdeki dermana ebelfer Bir sahne yarattın yaralı bu belada Heyran kalıp alem Dele İsa'ra cehada Adun celete çeşreşimi bezne azada Eşkün yazılar loh edilo tana benfez Cevap sana ger bir yer alemdeyiz aşık Sen tek gele dünyaya tetin dilde düz aşık Verdin iki gol yara göre bir de göz aşık İfa eledin ehdime merdane ebel fez Ebel fez Ebel Ağlamada ey məni ağladan ağlamada Mənə gəlsin qadan ağlamada Mənə gəlsin qadan ağlamada Ey məni ağladan ağlamada Mənə gəlsin qadan ağlamada Mənə gəlsin qadan Etməli bir qonaq yolda saxlama Ağlama Ey oturub dizlərimi qucaqlama Ağlama Əli, Əli Əmoğlu can etmə mənim bağrımı qan Ağlama Əli uşaqların baxır bizə çox ucadan Ağlama Uşaqların baxır bizə çox ucadan Ağlama, ağlama da
məni ağladan ağlamadan, mənə gəlsin qadan ağlamadan, mənə gəlsin qadan ağlamadan. Ey məni ağladan ağlamadan, mənə gəlsin qadan ağlamadan, mənə gəlsin qadan. Ey demə getmə Fatimə, Əli qala bilmirəm. Getməğa razı deyirəm, Vəli qala bilmirəm. Qəsd elədim sakit olam, evdə qalam, heyf olam. Əmoğlu çox istədim mən səni əllərdən alam, heyf olam. Niyə xanım? Bu qeyrə bir iş görüb əldən gedəni boşladım. Niyə? Qollarıma qəmçi vuran da mən səni boşladım. Qollarıma qəmçi vuran da mən səni boşladım. Ağlamadan, ey məni ağladan ağlamadan, mənə gəlsin qadan ağlamadan, mənə gəlsin qadan ağlamadan. Ey məni ağladan ağlamadan, mənə gəlsin qadan ağlamadan, mənə gəlsin qadan. Kalbimde olan ahimdi Hüseyin, ben nökerem o şahimdi Hüseyin. Şem-i hereme pervane menem, şeş guşesine divane menem. Naz etme mene bir bak halıma, kurbanın olum ay ker bu bela, ay ker bu bela. Heremin bize bağı cenan, sana feda kulle cehan. Ey adı aramış can, Əbi Əbdillah, mənə dildəki zəmzəməsən, qəmlərimə xatəməsən, sən Yusuf-e Fatiməsən. Əbi Əbdillah, çağırar səni hər nəfəsim, hərəmin eşqim, həvəsim. Kaş sənə çatsın bu səsim, Əbi Əbdillah, qəlbimin ağa. Hər birinizi salamlayıram, hörmətli tədbir iştirakçıları. Bizim bugünkü tədbirimiz şəhidlərimizin əziz xatirəsinə olan tədbirdir və bizimlə beraber bu günləri Ağabalıyev Sadiq Nadiroğlu'nun il dönümüdür. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Vətən səmasında vüqarla dalğalanan, varımdır, dövlətimdir, qeyrətimdir bayrağım. 70 il əsir qalıb Sovetlər zindanında, mənliyini, qürurunu qoruyandır bayrağım. Vətənimizi qoruyan şəhidlərimizə Allah rəhmət eləsin.
və bizim bayrağımızı uca zirvələrdə saxlayan şəhidlərimizin əziz xatirəsini bir dəqiqəliyə sükutla yad edirik. Allah rəhmət eləsin. Nadiroğlu'nun anım gündür. Allah bütün şəhidlərimizə rəhmət etsin. Ağabalayev Sadiq Nadiroğlu 15 mart 1998-ci ildə Cəlilabad rayonunun Pirqoniya kəndində anadan olmuşdu. O doğma kəndindəki Elnur Hüseynov adına bir saylı tam orta məktəbin 3-cü sinifini bitirdikdən sonra ata-anası ilə birgə Moskva şəhərinə getmişdi. Sadiq qürbətdə yaşasa da qəlbi vətən eşqi ilə döyünürdü. Ona görə də 2016-cı ildə Azərbaycana qayıdıb, aprel ayında hərbi xidmətə getmişdi. Qazax rayonunun en sayılı hərbi hissəsində əsgərlik borcunu yerinə yetirib, 2017-ci ilin oktyabrında evlərinə qayıtmışdı. Tovuz ərazisindəki sərhəd xidmətimizdə təxribat nəticəsində General Polad Həşimovun və hərbiçilərimizin şəhid olması Sadiqə çox pis təsir etmişdi. O bu haqsızlıqlarla barışa bilmirdi. Ona görə də vətən müharibəsi başlayan kimi könüllü olaraq cəbhəyə getməyə qərar verir. Füzuli, Zəngilan və Qubadlı rayonlarının alınmasında igidliklə vuruşur. Sadiq gərgin döyüşlərin birində düşmən atdığı minamyot mərmisinin partlayışı zamanı ağır yaralanan döyüş yoldaşını döyüş meydanından çıxarmaq istəyərkən növbəti mərmi partlayışı baş verir və o çoxlu qəlpə yarası aldığına görə həlak olur. Vətəninə, millətinə sədaqətlə qulluq edən Ağabalayev Sadiq Nadiroğlu oktyabr ayının 21-də şəhadətə qovuşur. O ölümündən sonra prezidentin müvafiq sərəncamına görə vətən uğrunda medalı ilə təltif olunur. Allah şəhidlərimizə bir daha rəhmət eləsin. Mən də sənin bir balam. Olmasam da qəhrəman, şöhrət vətənanam. Sən oğlum tapşırıb, sən mənə yol aldın. Məhz onun sayəsində ordumuz zəfər çaldı. Salam şəhid atası. Sən necə qırılmısan? Dağ boyda oğlum gedib, yenə də dik durmusan. Ağappaq saçlarından nur saçılır nur ata. Həmişə qürurlu ol, həmişə dik dur ata. Ayaktan ağartma, gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib, yanma, alışma. Adını tarixə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər.
Söz ver. Söz ver. Söz ver. Söz ötür. Sağ olun. Her bizim əziyyətinə Allah hamıza kömək olsun. Sağ olun uşaqlar. Öpürəm hamınızı. Allah hamımızdan razı olsun. Şəhidlərimiz uzaq tutun. Allah hamımızı uzaq tutun. Sağ olun. Bir istəyim, bir arzum var. Torpağı oğlum əmanəti. Arzuları nakam qalan torpağı oğlum əmanəti. Bu torpağa oğlum əmanət eləyən Nadir əmi. Buyurun. Hamınızı salamlayıram, xoş gəlmişsiniz. Sizə əziyyət sizə görə halal olsun. Yəni sağ olun uşaqlar. Gəlmişsiniz. Allah cəmi şəhidlərə rəhmət eləsin. Qismətimiz demək ödəymiş, biz də bu şəhidliyi qəbul eləməliyik. Allah hamıza var olun, sağ olun, Allah canınızı salamat eləsin. Bugün torpaq altda yatan həmin şəhidin səsiyəm. Unutmayın bizi bir an. Keçsə də çox uzun zaman, düşmənə dilədən aman. O ordunun mərkəziyəm. Bugün torpaq altda yatan həmin şəhidin səsiyəm. Məni bilənlərdən soruş, məni bilənlərdən soruş, cəsarətli o mərd duruş. Kimsə tez unudulmuş, o hərbin xatirəsiyəm. Bugün torpaq altda yatan həmin şəhidin səsiyəm. Mən yetim qalan uşağın, mən yetim qalan uşağın, mən odu sönmüş ocağın, mən namusu Qarabağın, Şah babamın nəvəsiyəm. Bugün torpaq altda yatan həmin şəhidin səsiyəm, həmin şəhidin səsiyəm. Salam şəhid anası, şəhidlər ölmür ki, ürəkdə yaşayır. Ruhuna hürmətlə olunur sükun. Ey şəhid anası, ağlama nə olar? Sil gözünün yaşını, başını dik tut. Sən elə qəhrəman böyütmüsən ki, millətin fəxr edir oğlunla ana. Vətən üçün canından keçən igidlər. Torpağı bəxş edib Azərbaycana. Qürurla cəmiyyət içində dayan. Ey şəhid anası, ağlama nə olar? Qabağa gəl. Yurdun qüruru iftiharı, şəhidlər qorudunuz hər an namusarı. Şəhidlər insanlığın o cansız bəxtiyarı. Şəhidlər qalxan yerə qalxa bilməz hər yerdən. Şəhidlər doğuldu ki, yaşasın ana vətən. Nəsə bir xəbər çıxacaq. Yuxumdan çıxmadım bütün gecəni. Gördüm ki, gəlmişsən, millət yığılıb, güllərlə bəzəyib bütün küçəni. Mən səni ağacın üstündə gördüm. Sən qara tabutda gəlib çıxmısan. Cüssəsi qapıdan çıxmayan oğlum, balaca tabuta necə çıxmısan? Dünən qurban kəsib sənlə danışdıq. Sanki indi çıxıb buradan getmişsən. Biz sənin yolunda qurban kəsən vaxt, sən vətən uğrunda qurban getmişsən. Balanın ürəyini damıtdır nəsə. Nə su içir, nə də yemək istəyir. Hər evə gələndən səni soruşur. Sənə vətən şeiri demək istəyir. Qorxur ki, bu şeir yadından çıxar. Otaqda oxuya gedir. Toyda çəkdirdiyin şəkili öpüb, sənin çarpayında yuxuya gedir. Bir gülün içində saçım ağardı. Həyat qocatdın məni. Ancaq mən haqqımı hall edirəm. Şəhid anası der, uzatdım mən. Üstündə vüqarla gəzdi şəhidlər. Əyninə qanından bir köynək geyib, düşmənin yolunu kəsdi şəhidlər. Tək vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana, qara, cavab vermək üçün o azğınlara, hər bir çətinliyə dözdü şəhidlər. Arzusu göylərə, yerlərə sığmayan, araza sığmayan, kürə sığmayan, nağıla, dastana, şeirə sığmayan, ən ali müqəddəs sözdür şəhidlər.
bizim məclisimizdə şəhid anaları iştirak edir. Buyurun. Salam. Çox sağ olsun bu şagirdlər, məktəbin direktoru müəllimləri. Belə təşkil edirlər, balalarımızı yad edirlər. Heç vaxt balalarımız Allah tərəfindən unudulmayıb, bəndələr tərəfindən də unudulmaz. Biz balalarımızla nəfəs alırıq. Bugünkü gündə Dürdana bacıma da, yoldaşına da Allah'tan səbir dözüm diləyirəm. Mən də şəhid Təbrizi Sayıb Sabaloğlu'nun anasıyam. Həm də qazi anasıyam. Allah hamımıza dözüm versin. Amin. Allah bütün bu şəhidlərə rəhmət eləsin. Şagirdlərin Allah canlarını sağ eləsin. Direktorlar məktəbə göndərdikləri üçün sağ olsunlar. Allah Nadir əmiyə can sağlığı versin. Dürdane bacıya Allah onun balasını rəhmət eləsin. Mən də Şükürov alimin anasıyam. Allah bütün şəhidlərə rəhmət eləsin. Qazilərə can sağlığı versin. Allah əskərlərimizi qorusun. Şair Bağdaş Doğuzlu yazıb şəhid analarına diz çökürəm qarşınızda sizlərin. Diz çökürəm qarşınızda sizlərin. Yalvarıram ağlamayın analar. Haqqınız çox boynumuzda bizlərin. Haqqınızı halal edin analar. O ağaran saçlarına qurbanam. O ağaran saçlarına qurbanam. Şəhidimin qəlbi yanar anası. Şəhidlərin qeyrətinə qurbanam. Ağlatmasın heç ananı babası. 44 günə nə yaman qocalmısan? 44 günə nə yaman qocalmısan? Lay lay deyən şəhidimin anası. Dedi oğul zirvəyə ucalmısan. Yoxdur sənsiz. Yoxdur sənsiz yaşamağın mənası. Bir gecədə saçları oldu bəyaz. Bir gecədə saçları oldu bəyaz. Baxamıram gözlərinə ananın. Dedi Allah şəhidlərə tarix yaz. Zirvəsinə qurban olun balanın. Zirvəsinə qurban olun balanın. Allah sizlərə səbir versin. Vətən qaldı, dağlar sustu, səsi qaldı. Anasının göz yaşında bir ömürlük izi qaldı. Torpaq sənin bağrına bastı, bayraq sənin baş üstə astı. Hər baharda açan çiçək, adın Sadiq deyib dastana yazdı. Sənin kimi oğullar var bu olduqca, bu yurt heç vaxt sınmaz yazdı. Şəhid Sadiq, ruhun şad olsun. Şəhidim var Azərbaycan, vətən sağ olsun deyən igidim var Azərbaycan. Bu torpağa qan tökmüşük, şəhid verib diz çökmüşük. Sanmasınlar biz ölmüşük, igidim var Azərbaycan. Düşmən bizə oyun qurdu, İran etdik gözəl yurdu. Unutdular o bozqurdu, igidim var Azərbaycan. Dedi. Sinəf qurban gedərkən gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər. Zalım öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə. Həqiqət Orada gələcək, səbirli olun. Gələcək. O şənbə gecəsi, o qətil günü, mümkünə döndərdi çox namümkünü. Xalqın qəlbindəki qorxu mülkünü o gecə dağıdıb sökdü. tarixi yaşadıb diləyimizdə, bir yumruğa döndü çöçəcə bizdə. Yıxıb Qaraca torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər. Axı el qeyrəti çəkdi şəhid. İnsan insan olur öz hünəri ilə. Millət millət olur xeyri şəri ilə. Torpağı bağına cəsarəti ilə, azadlıq toxumunu əsli şəhidlə. Sən ey bəxtəvər qadın, qorxursan ki anasız qalar orada övladın.
olma. Ümmetin anası var. Bu ümmet anasının ne kadar balası var. Elə anadır ona nə sərhəd var dedəsən. Ki dünya xanımız Zəhra binti Muhammed. Xoşca oğlunun halına Zəhra lağay deyim. Həmin dilli Həsənə Hüseynə laylay deyim. Zəhra zamin dayanıb şəhidlər arasına. Balası da əmanət Peyğəmbər balasına. Həzrət Peyğəmbərin balasıdır Hüseyin. Cənnət zamanlarının ağasıdır Hüseyin. Daha narahat olma ey şəhidin anası. Dedim ki, vətən üçün şəhidəm. Gözəl yurdum, bəzəyirsən dünyanın. Uğrunda çox ağladım, verdi canım. Bu canım da olsun sənin qurbanın. Mənə həyat verən üçün şəhidəm. Övladların düşmənlərdən öcalır, bayrağımız günü gündən uzalır. Həsrət bitir, Şuşa, Laçın, Xocalı. Biraz da içdən Bu salına yetər üçün şəhidəm. Elə kövrəlmişəm, elə dolmuşam. Balamın qoxusu burnuma gəlir. Gözümün yaşından balış islanır. Balam hər gecə yuxuma girir. Evim qərib seyir, bağlıdır qapım. Dağılıb tufağım, yıxılıb dağım. Oğluma çatmayır Həsdir. qaldı oğulsuz, uşaqlar da qaldı arxa dayaqsız, çoxları da qaldı həyatda yarsız. Ən uca zirvəyə qalxdı şəhidlər, analar hər dəqiqə fəryad etdilər, hər gün, hər gecə xəyal etdilər. Hər səhər oğlunun yolunu gözlər, bəlkə də bir gün gələr dedilər. Payız gəldi yenə gözüm yaşlıdır. Neçə şəhid verdim ağladım. Soruşmayın niyə gözüm yaşlıdır. Mən şəhidimə lay lay dedim ağladım. Qurban olum sizdə olan qeyrətə. Öz canını qurban etdim vətənə. Sizə qıyan düşmən gəlsin lənətə. Göz yaşımı sildim ağladım. Qəhrəman igidlər silahını aldı. Nərəsi düşmənin bağrını yardı. 44 gün sürdü, tarixi yazdı. Tarixi yazanlar oldular şəhid. Gör neçə analar hər gün ağladı. Başına qapqara örpək bağladı. O şəhid oğluna yasda saxladı. Heç sizi ana oğullar vətən fəxr edir səndən. Yurdun qürur oldu sənin dərdindən. Bayrağımız dalğalanır göylərdə. O bayraqda var nəfəsin izindən. Yadındadır Xocalı'nın Şuşanın. Sən qordun o müqəddəs daşını. Şəhid oldun. Mən şəhidəm, ölməmişəm. Külək olub qarışmışam vətənimin havasına. Cismim köçüb bu həyatdan, ruhum hər an sizinlədir. Şirin bir xəyala dönüb, kim ki məni arzulayıb tez gələcəm. Mənim düşmən çox çabalıydı əks yüzümə keçmək üçün. Müqavimət göstərirdi. Mən artilleriyada kəşfiyyat rəisiydim. Həmin günü çox ağır oldu. Çünki bir gündə 4 dəfə bir istiqamət dəyişməli oldu. Topun istiqamət dəyişməyi çox ağırdı. Orada laboratoriyada çox iş gördüm. Artıq əsgərlərimiz yorulmuşdu. Mən qərargah rəisinə dedim ki, əsgərlərimizin əlində demoraş partiyası idi. Mən qərargah rəisinə xahiş elədim ki, gedək əsgərlərə kömək görsünlər ki, komandalar da işləyir, onlar daha borcumuz çoxdur. Çünki onlar bu cür igidləri yetişdirdilər və bu igidlərdə vətənin dar yerdə vətənin harayına getdilər. Və o cümlədən də mən hər kəsə özləri təşəkkürümü bildirirəm ki, bax, bu gün şəhidimizin anam günündə hər kəs buradadır, o şəhid ailəsinin yanındadır, onlara dəstək olmaq istəyirlər. Ona görə də, bax, bu dövlət bizdə bir şəhidlərin əmanətidir, bayraq şəhidlərin əmanətidir. Şəhid valideynləri o şəhidlərin əmanətidir. Dövlət
gücü çatan qədər şəhidələrin yanındadır. Amma biz hər birimiz vətəndaş olaraq o şəhid ailələrin həmişə hörmətlə, ehtiramla xidmət etməli, onların qulluğunda durmalı. Vətəndaş olaraq hər birimiz borcluyuq o şəhid ailələrə. Onları biz özümüzü əmanət kimi qəbul etməliyik. Çox danışmaq istəmirəm. Allah cəmi şəhidlik edirəm. Allah sizlərə özünü ömür versin. Çox bağlarımıza təşəkkür edirəm. Şəhidimizin anı günündə təşkilatçılara, müəllimlərə təşəkkür edirəm. Və bu uşaqlarda görməlidirlər ki, zamanları özlərinə bir simvol götürməlidirlər. Yad götürməlidirlər ki, gələcəkdə yəni biz də vətəni, dövləti, anamızı, xalqımızı və huzur qoymalıyıq. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun. Başta burada iştirak edən bütün şəhid analarına Allah onlara səbir versin. Ancaq səbirlə bərabər onların övladlarının qanı yerdə qalmadı. Bizim torpaqlarımız düşman tapdağından azad oldu. Ona görə onların təbii ki başa düşürük biz. Yoxdur. Sən demə bu özü könüllü şəkildə gedir. Müraciət edib pandemiya da dövrüydü. Yəni Bakı şəhəri. Sözlə ifadə edəmlərəm. Elə bir haradasa deyiblər, ona bir çox böyük, gözəl xəbər verirlər ki, dünyanın açarını vermiş sənə, ged ora. Yəni, bu mənim dediklərim o, Allah şahidlərim var, yəni kənd uşaqları, cavanları, bir-iki əmisiz adı da yanındaydı. Yəni, getdi, gönüllü şəkildə yəni getdi və onun amalı, sən demə, bu imiş. Yenə deyirəm, mən üçün çətindir. Ancaq yenə deyirəm, bir təsəllimiz var ki, bu şəhidlərin qanı yerdə qalmadı. Bizim Azərbaycan xalqının alnında olan ləkə götürüldü. Azərbaycan torpaqları düşman tapdağından azad oldu. Ona görə onlar üçün həm kədərlə bərabər, həm də o qürurların bitirməsinlər. Allah necə deyəsən ki, oğlum şəhiddir, hər şeyə dözmüsən, sən buna da döz. Necə dözəsən ki, oğlum şəhiddir, qardaşım bu gecə yuxuma gəlib, deyəm bir bacıya ver bu xəbəri. De ki qardaşının nəşi sərilib, vətən torpağına dünəndən bəri, üzüç barmağına təzə taxılıb, ağ qana boyanıb, yazdığı məktub, nişanlın vətən üçün qanlar axıdıb. Sonunda şəhidlik zirvəsindadır. Sən ölməmisən, şəhid olmusan. Şəhidlər ölməzdir, ey vətən oğlu. Adınla tarixdə bir iz qoymusan. Vətən bölünməzdir, ey vətən oğlu. Zəfərin bu taydadır, özün o tayda şəhid. Balası boyda ata, vətəni boyda şəhid. Şəkillərə baxıram, təbəssümüm ucalır. Adam sənə baxanda, baxışından güc alır. Şəkillərinə şəhid, nümunəsən əbədi. Bu milletin gələcək nəsillərinə şəhid. Rahat uyu şəhidim, məqamın da cənnətdir. Rahat uyu ondan, vətənə əmanətdir. Əmanətdir adın da, dillərə əzbər kimi. Səninlə fəxr edirik, hama bir nəfər kimi. Sen dövüş meydanında tufan kopar Füzuli'ye bizi aparan oğul. Sağ ol, sen düşmeni, yetti postunu yene
şehit. Sana lay lay mı deyim, ağı mı deyim şehit. Ne deyim ki borcunu zerre kadar ödeyim. Ne deyim ki toxtasın bu çırpınan ürəyim. Deyim ki ne danışa, ne de susa bilirəm. İstəyirsən sən danış, qulaq asa bilirəm. Danış müharibədə, bilənəscərsən axı. Füzuliyə ilk dəfə, girənəscərsən axı. Bilirəm danışanda, yaran ağlayır şəhid. Danışmasam bilmərəm, haran ağlayır şəhid. Yəqin yaralarını duyan ağlayır indi. Atan ağlayır indi, anan ağlayır indi. Ağlayır sənin üçün Şuşanın qala yeri, millətin şəhid yeri, vətənin bala yeri. Zəfər yerisən bizə, bütün tarix zamansan. Bu millətə, bu xalqa əbədi qəhrəmansan. Alımın ateşi yandırdı beni. Adam atasına kıyar mı oğlum? Erkenden göylere edip kötüne. Yerde tek nicaran koyar mı oğlum? Yokluğun kalbimi kubar ediptir. De ata oğlundan doyar mı oğlum? Ay kuzum, yuxuma bari tez gel. Allah'ım arzumu duyar mı oğlum? Sen yüksek zirveye fethettin bala. Bundan âli rütbe olar mı oğlum? Vətən torpağını qanla suardır. Hiç əkdiyin güllər solar mı oğlum? O ulu dərgahda rahat ol rahat. Şəhid qanı yerdə qalar mı oğlum? Vətən torpağını Bugün şəhid tədbirimizdir. Tədbirə toplanan hər bir şəhid anasının və eyni zamanda qazilərin anaları burada iştirak edir. Onları müəllimlər, müəllimələr, kəndimizin sakinlərin, bir sözlə burada anaları görürəm. Analar çoxluq təşkil edir bu mağarada. Anaları salamlayıram. Və başınız sağ olsun deyirəm, başınız sağ olsun deyirəm. Bu günləri həm bizim kədərli günümüzdür, həm sevincli günümüzdür. Kədərli günümüzdə ona görə ki, sadiqimiz yoxdur aramızda. Amma onu mən yox kimi deməzdim. Bir növü biraz nikbin olmaq lazımdır. Yəni şəhidlər yaşayır. Şəhid heç vaxt ölmür. Şəhidlərimiz yaşayır. Özümüz də yaxşı bilirik ki, aramızda bəzi insanlar var ki, onlar öləndən sonra unudulurlar. Yəni qətiyyən adı sanı heç yerdə çəkilmir. Çünki elə adamlar var ki, cəmiyyət üçün heç bir fayda verməyib. Yaşayıb, yaşadığı dövrdə həyatı heç mənasız yaşayıb. Amma şəhidlər unudulmur. Ona görə ki, onlar həmişə yaşayır. Ona görə ki, bax bu günləri, o sevinçli günümüzün biri də odur ki, torpaqlarımız bütövlüyünə qovuşur. Buna görə də şəhid analarına minnətdarıq, təşəkkür edirik. Onlar o cür oğullar böyütmüşdülər, vətənə vermişdilər. Başda Ali Baş Komandanımız İlham Əliyev olmaqla və şəhidlərimizin hesabına, qazilərimizin hesabına 44 günə torpaqlarımız işğal altından azad olundu. Bundan artıq nə olar ki? Bu böyük bir tarixi hadisə oldu. Amma bildiyimiz kimi qonşu dövlətlərdə müharibə gedir, Rusiya-Ukrayna müharibəsi. Hələ də görürsünüz, 4 il tamamdır ki, artıq heç nə hələ yoxdur. Yəni, amma bizim Azərbaycanımız 44 günə öz bütövlüyünə qovuşdu. Yenə deyirəm, ordumuzun hesabına, şəhidlərimizin hesabına, qazilərimizi və başda Ali Baş Komandanımızın İlham Əliyevin hesabına. Nikbin olun şəhid anaları. Bu günləri onu da vurğulayım ki, sonuncu bir söz kimi deyil.
və bitirək çıxışımızı. Bu günlərin məktəbli balalar şeir dedi. Əsasda qız uşaqları şeir deyəndə şəhid anasına kövrəldilər, ağladılar. Bu böyük bir dəyərdir. Biz dəyərləndiririk, qiymət veririk. Azərbaycan anaları, qadınları görün nə qədər sədaqətlidir vətənə, torpağa, övladlarına. O uşaqlar, o qız uşaqları indidən, yəni baxanda şeir deyənlər 12 yaş, 13 yaş, 15 yaş arasında olan qız uşaqlardır. Amma sanki o hadisəni ana ilə bərabər yaşayırlar, bölüşürlər. 5 il bundan əvvəlki hadisəni, məsələn, hansı vəziyyətdə o görmüşdüksə biz bu günləri yenə də xatırladıq. Uşaqlarımıza da təşəkkürümü bildirirəm, sağ olsunlar. Təranə xanım, sizə də təşəkkürümü bildirirəm. Elə bu günləri artıq 2-ci Qarabağ müharibəsində şəhidlərimizin artıq 3-cüsünün anım günüdür, Sadiq Ağabalayev. Yəni bu ay biz üçün ağır ay oldu. Və hər birində də iştirak eləmişik, hazırlamışıq. Dürdanə xanım özü də 2 tədbirimizdə iştirak eləyib. Bu uşaqların hazırlanmağında onun da rolu var, böyük əməyi var. Və bu günlərdə Dürdanə xanım talih elə gətirdi ki, bu günlərdə bu tədbir sizin də qapınızda oldu. Mənim üçün də çətinliyə danışmaq. Nə deyim, Allah rəhmət eləsin. Allah sizə səbr versin. Sağ olun. Çəkərdə yaşayır, ruhuna hörmətlə olunur suçut. Ey şəhid anası, ağlama nə olar, sil göz yaşlarını, başını dik tut. Sən elə qəhrəman böyütmüsən ki, millətin fəxr edir oğlunla ana, vətən üçün canından keçən igidlər, torpağı bəxş edib Azərbaycana. 22 oktyabr şəhid balamız Sadiq Ağabalayevin anım günüdür. Anım gününə yığışan şəhid analarını, qazi analarını salamlayıram və dözümlü olmağı olaraq diləyirəm. Çünki şəhid anaları, qazi anaları dözümlü olmalıdırlar. Bu cür övlad yetiştirdilər. Onların övladlarının sayəsində bilirsiniz, Azərbaycanın torpaqları, Azərbaycan bütövləşib. İndi biz bütöv Azərbaycanda yaşayırıq. Şəhid analarına, qazi analarının əllərindən öpürəm və onlara səbir diləyirəm. Səbirli olsunlar. Və düzdür, güclü ordumuz var idi birinci Qarabağ müharibəsində güclü ordumuz var idi, amma ikinci Qarabağ müharibəsində bilirsiniz 44 gün davam elədi. Güclü ordu ilə yanaşı ağıllı rəhbər, güclü rəhbər olmalıdır. Bilirsiniz bizim indi Ali Baş Komandan həqiqətən çox güclü siyasətə malik olan insandır. Ona görə yəni şəhid anaları ilə yanaşı, şəhidlərimizlə yanaşı biz bugün Ali Baş Komandana da borcluyuq. Sağ olsun, belə bir rəhbərimiz var və hamıya dözümlü, səbirli olmağı diləyirəm. Allah şəhidlərimizə rəhmət eləsin.